Videonu izlemezden evvel beğenmeyi ve abone olmağı unutmayın. Baku TV'nin əməkdaşı hadisəni araşdırmaq üçün Rəşad Dağlının yaşadığı binada olub. Onlar Rəşad Dağlının cinayət törədə biləcəyinə inanmadıqlarını, onu yaxşı insan kimi tanıdıqlarını deyiblər. Rəşad Dağlı son dövrlər narkomaniya ilə mübarizəyə diqqət ayırırdı. Deyirdi ki, bu biabırçılığa dur demək lazımdır. Rəşad Dağlının dostu Ataş Hüseynov deyib. O bildirib ki, Dağlını illərdir tanıyır və o, insanlara ziyan verən adam olmayıb. Mənim hadisənin nə şərtlərdə, nə səbəbdən baş verdiyini bilmirəm. Rəşad haqqında bir onu deyə bilərəm ki, gör nə vəziyyət yaradıblar ki, onu vurub. Düşünürəm ki, Rəşad özünü müdafiə edib. Rəşad sülh sevən adam olub. O, heç efirlərə çıxmırdı ki, qalmaqaldan söz söhbətdən uzaq olsun. Onu hansı həddə çatdırıblar ki, Rəşad tək gedib görüşməyə. Rəşad Dağlı heç vaxt üzərində bıçaq gəzdirən olmayıb. Heç kim deyə bilməz ki, o nə vaxtsa üstündə bıçaq gəzdirib. Bəlkə də bıçağı qarşı tərəf çıxarıb, kim bilir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.